İsrailin baş naziri Benjamin Netanyahu Vaşinqtonda Amerika Birləşmiş Ştatlarının evangelist icmasının liderləri ilə görüşüb. Səfər zamanı Netanyahu icma liderlərinə çətin günlərdə göstərdikləri dəstəyə görə təşəkkürünü bildirib. Amerika Birləşmiş Ştatları prezidenti Joe Biden ilə görüşü planlaşdırılan Netanyahu'nun səfəri etiraz aksiyaları ilə müşahidə olunur. Aksiya iştirakçıları İsrailin baş nazirinin qaldığı otelin, eləcə də nümayəndələr palatası üzvlərinin ofisinin yerləşdiyi binanın qarşısına toplaşıblar. Kongres binası qarşısında oturaq aksiya təşkil olunub, həbs olunanlar da var artıq. Nümayişçilərin bəziləri İsraili qınasa da digərləri öz dəstəklərini nümayiş etdirib.